qoymamışıq ki, bizdən öncə illərlə bu meydanda mitingləri, talana son, monarxiyaya son mitinglərini, siyasi məhbuslar üçün azad et mitinglərini təşkil etmiş, miting komitəsinin sədri olmuş xalq cəbhəsinin Azərbaycanda artıq sonuncu istinadgahı idi, sonuncu nöqtəsi idi. Ona qədər bütün mətbuatı, bütün azad mətbuatı susturublar. Azadlıq qəzetini bağlayıblar, Meydan TV-nin, Azadlıq Radiosunun, digər müstəqil mətbuat orqanlarının Azərbaycanda yayılmasına qadağan qoyublar. Nə üçün? Ona görə ki, bunların oğurluq əməllərindən millət xəbər tutmasın. Bunların Azərbaycanı talamasından, büdcə talançılığından, ölkəni belə məzlum günə salmasından millətin xəbəri olmasın. Ancaq bunlar bir şey anlamırlar. Bugün 21-ci əsrdir, texnologiyalar əsridir. Bu günləri informasiyaların qabağını almağa cəhd göstərmək, yel dəyirmanı ilə mübarizə aparmaq kimi bir şeydir. Azərbaycan mətbuatın bugünə salan, mətbuat nümayəndələrin həbs elətdirən, hansı ki onlarla biz onların şəkillərin, portretlərin burada görürük, bu jurnalistləri, blogerləri, azad söz, azad fikir, azad iman təmsilçilərin məhbəslərə salan bir hakimiyyətə ar olsun. Gün qətnaməsini oxumaq istəyirdik. Sizin bütün təklifləriniz mitingin qətnaməsində əksini tapıb və mətbuatda dərc olmasaq. Əsas şüarımız budur. Pulumuzu qaytarın, halkın pulunu qaytarın. Pulumuzu qaytarın. Əziz dostlar. Və ən vacibi davam eləmək qərarı verdik. İnşallah. Əli bəy, partiyada neçə nəfər həbs olunur? Hal-hazırda inzibati həbs olması haqqında 6 nəfərin 15 sutka həbs olunması haqqında qərar bizə bilinir. Amma bir çox adamlar hələ saxlanılır polis idarələrində, onların taliyi qeyri-müəyyəndir. Bütövlükdə polis idarələrinə aparılıb xəbərdarlıq edilənlər 53 nəfərdir. Onların siyahısı artıq mətbuata veriləcək. Mehman Hüseynov barədə nə deyə bilərsiniz?